Ermənistan Azərbaycana qarşı mina terroru davam edir. Mina qurbanları ilə bağlı statistika təəssüf ki, artır. Post-münaqişə dövründə mina partlayışı nəticəsində 35-i mülkü şəxs, onu hərbi qulluqçu olmaqla 45 nəfər həlak olub, 231 nəfər müxtəlif dərəcəli xəsarət alıb. Ermənistan müvafiq beynəlxalq məhkəmə işləri çərçivəsində məsuliyyətdən yaymaq məqsədilə bütün mina sahələrinə əhatə edən xəritələri verdiyini iddia edir. Ancaq reallıq fərqlidir. Bu xəritələr işğaldan azad edilmiş bütün əraziləri tam şəkildə əhatə etmir. Ermənistan Azərbaycana qarşı gizli müharibəni davam etdirir. Belə ki, Ermənistanın mina terroru nəticəsində bu həftə Kəlbəcər rayonunun Çıraq kəndi ərazisində 8 nəfərin minaya düşməsi bunun əyani sübutudur. Bu fakt həm də onu göstərir ki, Azərbaycanın işğaldan azad olunan əraziləri 30 il ərzində mina və partlamamış sursat məzarlığına çevrilib. Kəlbəcərdə axı döyüşlər getmir. Oradan Azərbaycan icazə verdi, hələ 10 gün əlavə verdi ki, onlar dinç, sakit o ərazini tərk etsin. Onlar isə Azərbaycanın demək olar ki, bu imkanın yaratdığımızın müqabilində başladılar evləri yandırmağa, meşələrimizi qırmağa, orada cürbəcür terror hazırlamağa. Son statistik göstəricilərə əsasən vətən müharibəsindən sonra ümumilikdə 276 nəfər minaya düşüb, onlardan 123 nəfər mülki şəxs, 153 nəfər hərbi qulluqçudur. Mines are cheap to make. Mina hazırlamaq, minalar bastırmaq ucuz və asan başa gəlir. Amma dağıntılar törətmək, insanların ölümünə səbəb olmaq heç bir maddiyyatla ölçülə bilməz. Biz Şuşada, Ağdamda, Kəlbəcərdə və digər azad olunmuş ərazilərdə geniş miqyaslı dağıntıların şahidi olduq. Dağıntılar bu ərazilərdə məskunlaşmanı qeyri-mümkün edir. Amma bu hal davamlı ola bilməz. Qeyd edək ki, Çıraq kəndindən nə 1-ci Qarabağ müharibəsi zamanı, nə də vətən müharibəsi dövründə heç bir müdafiə xətti keçməyib. Ona görə də bu minaların Ermənistan silahlı qüvvələri tərəfindən 2020-ci ilin dekabr ayında bastırılması ehtimalı edilir. Ermənilər tərəfindən Qarabağ və Şərqi Zəngəzur torpaqlarına müxtəlif araşdırmalara görə 2 milyondan çox mina bastırılıb. Bu Ermənistanın nə qədər vəhşi və təcavüzkar olduğunu göstəricisidir. Və əgər müharibədən sonra da erməni tərəfi minaları bastırmaqda davam edirsə, əgər müharibədən sonra erməni tərəfi hələ də xəritələri Azərbaycan tərəfinə düzgün xəritələri verməyibsə, qaytarmayıbsa, bu ölkənin sülh çağırışları yalnız və yalnız imitasiya xarakteri daşıyır. Terrorçu xislətli Ermənistan işğal etdiyi ərazilərdə hərbi təyinatı olmayan əraziləri də minalayıb. Qeyri-dəqiq xəritələr ağır texnikanın keçmədiyi ərazilərdə, məsələn, meşələrdə tank əleyhinə mina tələlərinin ölüm ehtimalını artıran sürpriz minaların quraşdırılması daha çox insan tələfatına hesablanıb. Bu isə Ermənistanın dövlət səviyyəsində mina terroru həyata keçirdiyini bir daha sübut edir. Pərvin Muradzadə, Rahil Bəhluzadə, Ülker Əliyeva, Samir Qaragözov, ATV Xəbər.